Hello əzizlərim, bugün mənim ad günümdür. Gedirəm Artistandan. Nə üçün qrupun adını səhv dedim bugün bilmirəm, üzrlü səlsin. Ən sevdiyim qrupda Artistanın dəvəti ilə şou gəlir edə Cavad Zeynallıya həsr olunmuş konsertdir. Bu jaketi giyindim, bu qara şalvarı, klasik. Bunu Temu'dan almışdım. Tanıdım, gül satan qız, Angelika. Bunlar üzərindədir, bu bilirsiniz ki, hədiyyədir. Bu Temu'dan aldığım üzükdür. Əsl kraliçalar üzüyüdür və üzərindən nə giyinəcək. Üzərindən bu şubam giyindim, bu gün sabah vintage olacaq. Amma bilmirəm, mən kökəlmişəm, ya şuba mənə tapılır. Yox, bağlandı. Naturaldır, biraz dardır. Bir neçə ildir giyinmirəm. Kökəlmişəm döndü, hələ həminki deyəm, nə bilim, neysə. Və belə də yaxşıyım, mən hər halımdan gözələm və Dior-sumkamı götürürəm. Sadəcə ayaqqabılarımı etiraf edirəm, qara olmur. Qara sapaşkilərim, yəni heç bir sapaşkim məlum səbəbdən ki, ayağımda dəmir var, ayağıma olmur. Bir qara sapaşkilərim dansım yalnız və yalnız lasino ilə giyinmək olar. Digəri də ki, belə tünd yaşıl rəngdədir. Qalanları ayağıma girmir, istəmirəm də təzəsini alım, çünki bu müvəqqəti bir çətinlikdir. Belə mən getdim konsertə, sizləri sevirəm, çalışacağım nələrsə çəkib paylaşım. Mənim burada 3 dənə TikTok səhifəm var, 2 dənə Instagram səhifəm var və bir YouTube və bir Facebookum var. Hər yanda sizin Rəhimə Sultanınız, Rəhimə Aflatun. Sevirəm sizi. Mən getdim.